Bir zamanlar təcrübəli, yaşlı, gün görmüş, dövran keçmiş bir ata vardı. Onun da yamanca yaramaz bir oğlu vardı. Elə bu səbəblə həmişə oğlunu qarşısına qoyar, onu tənbəh edərdi və deyərdi ki, oğul, sən bu gedişdə heç adam olmayacaqsan. Nəysə, illər keçir, oğlu məktəb üstünə məktəb bitirir və yaxın bir kəndə icra nümayəndəsi təyin edilir. Və bir neçə ildə sonra vali olur. Artıq oğlunun kefi kök idi, rahat idi. Çünki zamanı gəlmişdi artıq atasına göstərməyə özünü, vali oluşunu. Və artıq əlinin altındakı məmurlardan birisini, əmrində olan məmurlardan birisini atasının arxasınca göndərir. Adını verir, ünvanını verir və deyir ki, həmən o qocanı tapın, gətirin. Nəysə, məmurlardan birisi yola düşür. Yazıq qocada, qocalmış vaxtında, əkin sahəsində yer şumlamaqla məşğul imiş. Eşidir ki, dövlət məmurlardan birisi onu axtarır. Yamanca qorxur. Əli titriyir. Yaxınlaşır. Salam verir. Buyurun, nəsə bir səhvim olub, deyir. Məmur çox sərt bir cavabla, onu vali cənablarına dəyərsən, soruşarsan, düş qabağıma, deyib qocanı valinin huzuruna gətirirlər. Qapını döyürlər, içəri girəndə oğlu artıq bir tərəfdən qəhvə içir, ayaq-ayağın üstünə qoyur, bir tərəfdən də siqaret çəkir. Ata oğlu görəndə rahatlayır. Oh, oğul, sən idin? Yaman qorxutmuşdun məni. Oğlu belə loğalıqla təbəssüm elə-elə deyir ki, ata, mən çağırdım səni bura. Özümü sənə göstərmək üçün. Yadındadır uşaqlığımda deyirdin ki, səndən adam olmayacaq. Bax, görürsən, vali olmuşam. Atası yenə ağır bir təbəssümlə qocalığa yaraşan o müdrik baxışları ilə deyir ki, oğul, mən sənə demədim ki, sən vali olmayacaqsan. Mən sənə demişdim ki, sən adam olmayacaqsan. Adam olmamağı bir daha sübut elədim. Belə.